Galanews.com saytı xəbər verir ki, İsrailin baş naziri Binyamin Netanyahu müşavirlərindən birinin yeni növ koronavirus testinin müsbət olduğu üçün özünü karantin almağı qərar verib. Baş nazirliyin mətbuat xidmətindən edilən yazılı açıqlamada müşaviri Rivka Paluçda aşkarlanan virus səbəbiylə Netanyahu'nun bir müddət karantində qalacağı bildirilib. Yerli mətbuatda Netanyahu'nun bir həftə karantində olacağı ilə bağlı iddialar səslənsə də Səhiyyə Nazirliyi səlahiyyətlilərinin verdiyi açıqlamaya görə epidemioloji araşdırmaları başa çatana qədər prosesin davam edəcəyi qeyd edilib. Qeyd edək ki, Netanyahu'nun parlament müşaviri Rivka Paluçun ötən gün etdirdiyi COVID-19 testi müsbət olub. Bundan əlavə İsrail Səhiyyə Nazirliyinin məlumatlarına görə ölkədə virusa yoluxanların sayı 4347-yə çatıb. Virus səbəbi ilə 15 nəfər isə həyatını itirib.